Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Xırdalanda belə bir mənzilimiz saşa çıxıb, 4 mərtəbəli binada yerləşir. 4 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Ağ parkın yaxınlığında. Kupçalıdır, qazlı binadır. 45 kvadratdır. Hal-hazırda evin otağını çəkirəm sizə. Göstərəm. Bu evlər münasib qiymətə satılır. Bu evin eyvanıdır. Çox gözəl zövqlə təmir olunub. Təmirdən yeni çıxıb. Bu evin ikinci otağı. Gördüyünüz kimi də otaqlar işıqlıdır. Qiyməti 34.000 manatdır bu ev. Bu mənzilin qiyməti 34.000 manatdır. Bura dəhlizidir. Həm də mətbəxi burada yerləşir. Gördüyünüz kimi, burada mətbəx yerləşir. Burada isə sanitar qovşağıdır. Təmirlidir, kupçalıdır, qazlıdır. Qaza suyu, işıq hamısı çəkilib. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.